Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Hüquqlarını müdafiə etdiyim xalq artisti Ağadaş Ağayev videodan göründüyü kimi hadisə zamanı müxtəlif dərəcəli bədən xəsarətləri alıb və buna görə də ciddi həkim nəzarəti altında müalicəsini davam etdirir. Axaraz xəbər verir ki, bu sözləri Ağadaş Ağayevin vəkili Asim Abbasov qeyd edib. O bildirib ki, hazırda Binəqədi rayon polis idarəsində cinayət işi başlanılıb. Ağadaş Ağayev həmin gün gecə saatlarında evinə olduqca yaxın olan Medira hospitalında qulaq nahiyəsindən ağır əməliyyat keçirib. Həmin gecəni ağrıdan səhərə qədər yatmayıb. Səhər isə yenidən qulağında şiddətli ağrılar yaranıb. Ağrılar dözülməz olduğu üçün o eyvana çıxaraq Medira hospitalının mühafizəçisindən kömək istəyib. Ondan həkim çağırmasını xahiş edib. Mühafizəçisinin laqeyd münasibəti, daha sonra isə təhqiramiz ifadələri və təhqir edici hərəkətləri nəticəsində tərəflər arasındakı münasibət gərginləşib. Mühafizəçi Cəlilov 2013-cü il Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü əsasında Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 144-cü maddəsi ilə təqsirli bilinərək 9 il müddətində azadlıqdan məhrum olunub. O, həbsdən yeni çıxıb. Həmçinin Cəlilov daha əvvəl də Rusiya Federasiyasında xulqanlıq maddəsi ilə məhkum edilib. Yeri gəlmişkən, onu da qeyd edim ki, Ağadaş Ağayevin özü də artıq bir neçə ildir ki, ağır xəstəliklərdən əziyyət çəkir. Bu səbəbdən də həm fiziki, həm də psixoloji vəziyyəti daimi gərginlik altındadır. Hazırda iş üzrə zəruri istintaq hərəkətləri davam etdirilir.